Əgər sizlərdə də kəskin baş ağrısı varsa, çiyin boyun ağrısı, əllərdə uyuşma, boyundan başa vuran ağrılar, gözlərin önünün qaralması, baş gicəllənməsi, ürək döyüntün artır, təzyiqin oynayırsa da videonun sona qədər diqqətlə dinlə. Bunlar boyun osteoxondrozun əlamətləridir. El arasında buna duzlaşma deyirlər. Boyun nahiyəsində damar və sinir sıxılır, beyin qan dövrünü pozur, sadaladığın problemlər yaranır. Bu problemlərdə köklü nəticə istəyirsənsə, mütləq şəkildə boyun nahiyəndəki sıxılmanı aradan qaldırmaq lazımdır. Beyin qan dövrünü normaya salmaq lazımdır. Bunu ağrı kəsici etmək mümkün deyil. Bunu masaj, tok, fizioterapiya ilə etmək mümkün deyil. Burada köklü nəticə istəyirsənsə, sənə şəx təbətini 3 məhsul deyəcəm. Orqanizmi təmizləyəcək, duzlaşma şirəslərin mənbədindən xaric edəcək, boyun nahiyəndə yeyilmiş qırdağı bərpa edəcək, beyin qan dövrünü normaya salacaq tam təbii məhsullardır. Hansı məhsullardır? Tibet təmizləyici çay istifadə elə, duzlaşma şirəslərin mənbədindən xaric elə, iyonlaşmış biokalsium istifadə elə və bu kalsium sənin boyun nahiyəndə yeyilmiş qırdağı bərpa eləsin ki, 3 ay 5 ay sonra ağrılar yaranmasın. Bir də lestinli beyin kalsium istifadə elə, beyin qan dövrünü normaya sal. Apteklərdə olmur, Tibet məhsuldur. Tibet mərkəzində var, Azərbaycanın bütün bölgələrinə çatdırılması da mümkün.